salami. Tramalın isim yazsaçı ürünün sizə. İndi hal-hazırda bizim əməkdaş aldı getirdik. Çalanların bu məhv olmasıdır. Hal-hazırda meyitlər verir Bakı şəhərinizdə arzıqlar üzrə. Bunun ümumiyyətlə, hansı qanuna əsasən satırsınız? Reçetlə niyə vermədiniz? Buna reçet tələb olunmalı. Xarş edirəm, üzə çıxın da satanda ilə rahat satırsınız ki, ümumiyyətin balaları yazıq deyil. Gördüyünüz bu kadrlar reseptsiz satış qadağan edilən psixotrop dərmanların açıq satışı ilə məşğul olan apteklərdən birində çəkilib. Kadrları çəkən isə bu günlərdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olma ittihamı ilə həbs olunan Bakupress Milli İnformasiya Agentliyinin baş redaktoru Şəfəq Ağacandır. Məsələnin qaranlıq qalan hissəsi ondan ibarətdir ki, narkotik maddələrin satışı ilə mübarizə aparan Şəfəq Ağacanı məhz narkotik satışı ittihamı ilə həbs ediblər. Baş redaktor bu ittihamı absurd sayır və bildirir ki, bu onun üzərinə qurulmuş möhtəşəm ssenarili bir oyundur. Gördüyünüz kimi Best Farm aptekin qarşısındayıq. Biləcəri dairəsində yerləşən bir aptekdir və aptekdə psixotrop dərmanların açıq satışıdır. Gəncləri görürsünüz, 17, 18, 19, 20 yaşında gənclər kütləsində toplaşıblar. Daxil oluruq. Biz daxil olan ki, mətbuatdan olduğumuzu görüb, hər kəs bir tərəfə dağılışdı. Salam. İndi hal-hazırda bizim əməkdaş aldı getirir. Cavanların bu məhv olmasıdır. Hal-hazırda meyitlər gedir Bakı şəhərimizdə arzıqlar üzrə. Bunun ümumiyyətlə, hansı qanuna əsasən satırsınız? Reçetlə niyə vermədiniz? Buna reçet tələb olunmalı. Xarş edirəm, üzə çıxın da satanda ilə rahat satırsınız ki, ümumiyyətin qalaları yazıq deyil. Nə zəhmət olmasa, biriniz açıqlama verir. Müdürlər, vəkilislər. Aktiv insanların sağlamlığından ötəlidir. Yəni, Siz hansı atelden aldınız? Bu atelə yaxınlaşmışsınız. Amma heç kim yoxdur. Heç kim yoxdur. Cəmaat gözləyir, heç kim yoxdur. Biriniz yaxınlaşın da, niyə gizlənirsiniz? Sabah bu mətbuata gələn açıqlama verməlisiniz də. Siz satıcısınız. Sizə əmr eləyirlərsə satın, bunun bir səlahiyyəti şəxsi olur. Belə haramçılıqla çölü bilməklə çıxara gedir. Bir dənə ünvanı burada dəqiqləşdirək. Ünvan. Siz hansı atelədən aldınız? Bu atelə yaxınlaşmışdır. Amma heç kim yoxdur. Heç kim yoxdur. Cəmaat gözlü heç kim yoxdur. Biriniz yaxınlaşın da, niyə gizlənirsiniz atelə? Sabah bu mətbuatı ilə açıqlama verməlisiniz də. Siz satıcısınız. Sizə əmr eləyirlərsə satın, bunun bir səlahiyyəti şəxsi olur. Belə haramçılıqla çörək yeməklə biz hara gedirik? Burada müxtəlif növ, müxtəlif dozalarda psixotrop dərmanlar satılır. Və bu psixotrop dərmanlar nəyə görə reseptsiz və lisenziyanız varmı deyərək sual verdikdə satıcılar hərəsi bir tərəfə
qaçdı və gizləndi, bizim sualımıza cavab verən olmadı. Təbii ki, əgər bu dərmanlar qanunlu satışdadırsa, lisenziyaları varsa, onlar suallara cavab verməli idilər. Deməli, qara əməllərlə məşğuldurlar ki, suallara cavab vermək istəmirlər. Biz də öz növbəmizdə bu sualları aidiyyəti qurumlara verdik. Nəyə görə apteklərdə açıq satışa göz yumulur və bu psixotrop dərmanlar reseptsiz satılır? Zəhmət olmasa açıqlamanı verin, biz sizdən başqa şey... Yəni müdiriyyət kimdir? Ən azından biz açıqlama mövqe bilməliyik axı. Hanı müdiriyyətimiz?